Türkiye'de koronavirüsle yoluxmada yeni zirve yaşanır bu barədə. Türkiye'nin Səhiyyə Naziri Fəxrəddin Qoca az önce etdiyi açıqlamada məlumat verdi ve bildirdi ki, yayılan koronavirus yeni ştamdır ve artık klasik növ koronavirusun yayılmasına çok da rast gəlinmir. Qeyd edim ki, bugün operativ qərargah Türkiye'nin Səhiyyə Naziri Fəxrəddin Qocanın başçılığı ilə toplandı. Sabah isə Nazirlər Kabineti Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın başçılığı ilə toplanacak ve bir sıra kararlar kabul ediləcək. Bu kararlar neden ibaret olacak? Az sonra danışacağım. Hələlik isə Fəxrəddin Qocanın yeni növ koronavirusun yayılması ilə bağlı bir açıklaması var. İşte daha sonra qayıdacaq. Növbəti xəbərə. Vaka artışlarında etkisi yüksek olan variantlarla virüsün daha ciddi değişime uğramış bir şekli olan mutantların işi zorlaştırdığı bir gerçektir. Hızlı yayılım dışında bunlar hastalığın daha ağır geçirilmesine de neden olabilmektedir. Bildiğiniz gibi son haftalarda çok sayıda mutant ve varyant virüs tespit ettik. Yeni vakaların %85'i İngiltere mutasyonu kaynaklıdır. Virüsün değişime uğramış bu şekli ilk koronavirüse göre daha hızlı yayılmaktadır. Bugün virüsün dünyada yaygın olan tipi budur. Bunun dışında tespit edilen başka varyantlar var. Güney Afrika varyantı 11 ilimizde 285 kişide. Brezilya varyantı ise 9 ilimizde 166 kişide görülmüştür. Az sayıda olmakla birlikte Kaliforniya, New York ile B1-525 varyantı da tespit edilmiştir. Fəxrəddin Qocanı işittik. Türkiye'nin Səhiyyə Naziri hazırda Türkiye'de yayılan koronavirusun yeni mutasiyaları hakkında məlumat verdi. 21 günlük kapanma Türkiye'de hazırda gündemdedir. Bu mesele müzakirə edilir. Ramazan ayı boyunca 21 gün küçəyə çıxma qadağası qüvvəyə minə bilər. Lakin bununla bağlı en son kararı sabah Türkiye'nin Prezidenti Recep Tayyip Erdoğan açıklayacak Nazirlər Kabineti ile toplantıda dərhal sonra. Ve bundan başka onu da vurgulamalıyım ki, artık sabahtan itibaren karantinin sertleştirilmesindeki ilk mərhələ başlayır. Yani sabahtan itibaren artık Türkiye'nin 81 şehrinde kafe ve restoranlar yerinde hizmet gösterebilmeyecek. Yalnız evlere hizmet gösterebilecekler. Yani sipariş alıp onları evlere çatdırabilecekler. Bu ise Ramazan ayı boyunca devam edecek ve bundan başka aktual olan meselelerden biri de ondan ibarətdir ki, Ramazan bayramında da küçəyə çıxma qadağası qüvvəyə minə bilər. Qeyd edim ki, Türkiyənin Daxili İşlər Naziri də bugün deməli 11 maddədən ibarət bildiriş göndərib 81 şəhərə. Bu barədə deməli Daxili İşlər Nazirliyi açıqlama verib və bildirilib ki, koronavirusa qarşı mübarizə tədbirləri çərçivəsində çadırlarda iftarlara icazə verilməyəcək. Bilirsiniz ki, Türkiyədə ümumiyyətlə bu bir ənənə halını alıb ki, Ramazan ayı boyunca imsak və iftarlarda ailələr bir araya gəlir və yaxud da ki, böyük şəhərlərdə məhəllələr arasında çadır çadırlar qurulur və kütləvi iftarlar verilir ki, bu tədbirlərə də icazə verilməyəcək və əsas məsələlərdən biri də yenə də şəhərlər arası səyahətdə məhdudiyyətlərin tətbiq ediləcəyi ilə bağlı bir məsələdir ki, bu da gündəmdədir və bu ona görə tətbiq ediləcək ki, insanlar olduqları şəhərdən digər şəhərdəki qohum-əqrabalarının yanına getməsin bayramlaşmaq üçün və yaxud da ki, iftar və ya imsakda bir araya gəlir. Için. Bu da tabii ki koronavirusun yayılmasını sürətləndirəcək. Digər məsələlər ondan ibarətdir ki, alışveriş mərkəzlərinin müəyyən günlər ərzində, yəni Ramazan ayı boyunca fəaliyyətinin məhdudlaşdırılması müzakirə edilir. İdman zalları, bundan başqa üzgüçülük mərkəzlərinin və hətta salonların, yəni kuaförlərin, belə deyək, bərbərxanaların bağlanması məsələsi də gündəmdədir. Söhbət o bağlanmaqdan gedir ki, yəni Ramazan ayı boyunca bu mərkəzlərin fəaliyyətinə də qadağa qoyula bilər, yenə də koronavirusla mübarizə
mübarizə çərçivəsində. Onu da vurğulayım ki, Türkiyədə hazırda vaksinasiya prosesi davam edir. Türkiyə BioNTech və Sinovac deməli peyvəndlərini insanlara vurur və bununla da koronavirusun yayılmasının qarşısını almağa çalışır ki, bu barədə də Türkiyənin Səhiyyə Naziri Fəxrəddin Qocanın açıqlaması var və o bildirir ki, artıq 40 yaşdan yuxarı şəxslərin də peyvəndlənməsinə başlanılıb. Yeri gəlmişkən elə mən də bugün bir bildiriş aldım ki, artıq Türkiyədə fəaliyyət göstərən xarici media nümayəndələrinin də peyvəndlənməsi prosesinə başlanılır. Onu da vurğulamalıyam ki, Türkiyədə insanlar özləri seçirlər BioNTech və yaxud da ki, Sinovac peyvəndi onlara vurulacaq və 28 günlük arayla bu peyvəndin birinci və ikinci dozu vurulur. Bundan başqa digər məsələlər gündəmdədir. Heskot var burada. Bilirsiniz ki, alış-veriş mərkəzlərinə və yaxud da kafe restoranlara daxil olarkən insanlar həmin bu heskotları göstərdikdən sonra konkret olaraq desəm söhbət bu mobil tətbiqdən gedir ki, mobil tətbiqdə olan kod, yəni bax bu cür QR kod təqdim edildikdən sonra həmin şəxslərin riskli olub olmadığı aşkar edilir və onlar risksiz olduqları halda mərkəzlərə buraxılır ki, bununla da bağlı nəzarətin gücləndirilməsi məsələsi gündəmdədir. Cəzalar tətbiq edilir, pul cəzaları var. Bu həmin cəzaların artırılmayacağı da müzakirə edilən məsələlərdən biri olacaq və sonda onu da qeyd edeyim ki, artıq belə bir neçə saat bundan əvvəl belə bir xəbər yayıldı ki, Rusiya ilə Türkiyə arasında uçuşlar məhdudlaşdırılacaq. Həftədə 2 dəfə uçuş həyata keçiriləcək və bu da təxminən ay yarım davam edəcək. Yəni iyun ayının birinə qədər bu məhdudiyyətlərin tətbiq edilməsi nəzərdə tutulur. Və Türkiyə prezidentinin bir neçə gün bundan öncə bir açıqlaması var idi. O bildirdi ki, Türkiyə çalışır ki, Ramazan ayı boyunca tətbiq edəcəyi məhdudiyyətlərlə ən azından bu rəqəmlər 10 minə endirsin. Onu da vurğulamalıyam ki, hazırda Türkiyədə gündəlik koronavirusa yoluxma sayı 50 mindən yüksəkdir və elə bilim kurulu, yəni operativ qərargahın üzvləri də bildirirlər ki, bu rəqəm ən azı 10 minə endirilməlidir ki, may ayından sonra ölkəyə turistləri qəbul etmək mümkün olsun. Çünki bilirsiniz ki, bəzi Avropa ölkələri və yaxud ümumiyyətlə bəzi ölkələr qırmızı sahə adlandırılan bir tətbiq var ki, həmin bu qırmızı sahəyə düşən ölkələrə uçuşları dayandıra bilər və yaxud da ki, həmin bu ölkələrə öz vətəndaşlarının turist kimi getməsinin qarşısını ala bilər. Türkiyədə məhz həmin o sahəyə düşməsinin qarşısını almağa çalışır. Real TV-ni izləməkdə davam edin. Növbəti xəbərlər var ki, bununla da tanış ola biləcəksiniz.